Yavaş yavaş. Maşını bəyərə çıxart, maşını bəyərə sür, maşını bəyərə sür. Deyirəm, bir qədər yaxşı düşsün, yoxsa maşından qoyamazsın. Çox keçmə, çox keçmə. Çox keçmə qoyuruz. Başlıq qırs. Qoyub qoyubuz. Hələdə sənin maşarlı olsun, buna kitabdır, evr, bunun yeriş qaydasına bunu. Biraz belə çıx, sən sağa çıx. Yo, deyirəm, talan maşın gəlsə keçməsin də. Sizdən soğuşdurar özünü arıya. Eləmək, sən elə. Hə, nədə, bu dayça məsafəsi deyil, oradan bura. Özə çıxmıyır, oradan bura. Qaşı ilə, mənə.